Gəldim gördüm ki söküblər. Onsuz da xeyri yoxdur. Deyəm sən nə gündədir? Solmaz Nəzərovanın qonşuluğundakı ev keçən yay sökülüb. O gün bu gün pəncərəsini açanda dağıntı görür. Açıram ev, nə ki toz var gəlir, açıram. Bakıda Sovetski deyilən ərazilər daxil olmaqla şəhərin digər yerlərində köhnə evlərin hay-küylü sökülməsindən sonra bir müddətdir ki sakitlikdir. Bir neçə aydır yenidən köhnə məhəllələrdə söküntü başlanıb. Solmazın yaşadığı Papanin kimi tanınan ərazi də hazırda sökülür. Ancaq neçə il əvvəlki söküntülərdəki kimi burada yaşayanlar da narazıdırlar. İki göz bir oğluma vermişəm, iki göz də bir oğluma vermişəm. İndi mənim şuamın evini düzüb versin də. Həyatım var mənim, burada mən geniş yaşayıram. Sakinlərdən Bənövşə Süleymanova deyir ki, evinin sökülməsi üçün təklif olunan şərtlərdən narazıdır. Bu da ərazi görürsünüz. Da yük ərazidir. Mən burada onlara torpaq verirəm. Mən burada indi ev verirəm, torpaq verirəm. Supanverdi Babayevin isə evinin altında dükanı var. Deyir, tikinti şirkəti evini qeydə alsa da dükanını əlavə ərazi saymır. Məbləğ vermirlər. Yəni ev verirlər, mən əlavə obyektimi də, yəni ailəmi bu ilə dolandırıram. Razılaşmırlar. Yəni çalışırlar ki, alınsınlar da. 1500-dən təklif edirlər. 1500-dən gedib sən ev ala bilərsən? Yox. Səbəbət budur. Deyərlər ki, işimiz məhkəmədədir, görək nə olacaqdır. Papanin kimi tanınan 5 hektara yaxın ərazinin bir hissəsi artıq sökülüb. Narazılığa görə evinin sökülməsini istəməyənlərlə yanaşı, söküntünün hələ məhəllələrinə gəlib çatmadığını deyənlər də var. 70 ildir burada yaşayırıq. Hələ o vaxtdan eşitmişik ki, köçürən gündən eşitmişik ki, bura sökülecək, hələ tikilən vaxtı. Hələ hindiyəcən sökülür, hələ bizə gəlib bir söz demirlər ki, söküləcək ya sökülməyəcək. Ərazidə söküntü və yeni binaların tikintisi ilə məşğul olan şirkət, Pilot 16 MMC-nin iş icraçısı Əli Sahib Əzizov deyir ki, narazılarla iş məhkəməyə gedib çıxsa da sakinləri razı salmaq üçün əllərindən gələni edirlər. Köçən ailələrə kirayə pulu da verirlər. Onlar da məhkəməyə müraciət edir. Biz də məhkəməyə müraciət edirik. Orta məxrəcə gəlib olur, məsələ həll olunur. Bəzi insanlar var ki, burdan ev istəyir. Bəziləri deyir ki, yox. Pulumu verir, mən gedib başqa yerdən ev alacağım. Deməli, demək olar ki, 50-50-yə. Yəni 1500-2000 civarındadır burada. Evindən asılı olaraq. Bakının müxtəlif rayonlarında köhnə, istismar müddəti başa çatmış çox mənzilli binaların və 1-2 mərtəbəli fərdi evlərin sökülməsi Nazirlər Kabinetinin hazırda ləğv edilmiş 2016-cı il 86 saylı qərarı və 2019-cu ildən qüvvədə olan 482 saylı qərarı ilə həyata keçirilir. Hər iki qərarda yerli icra hakimiyyətləri və tikinti şirkətləri qarşısında sökülən evlərin əvəzinə sakinlərə ərazidə tikiləcək binalarda mənzil, istəməyənlərə pul kompensasiyası verilməsi tələbi qoyulur. Əmlak məsələləri üzrə ekspert Elnur Fərzəliyev deyir ki, qiymətləndirmə əvvəlki illərdən fərqli olmalı. Evinin yerinə mənzil verilən şəxslərə isə zəmanət verilməlidir. Təxmini 2000-lərin əvvəllərində Bakının istənilən metro stansiyalarına yaxın köhnə tikili 5 mərtəbəli binalarda 3 otaqlı mənzil 10.000 manat, 2 otaqlı 6-7.000, 1 otaqlı mənzil 4-5.000 manat idi. Hal-hazırda 1 otaqlı mənzillərin qiyməti 70.000 manatdan baha, 2 otaqlı mənzillər 100.000 manatın üstündə, 3 otaqlı mənzillər isə artıq 150.000-dən daha baha qiymətə satılır. Və bu cür demək olar ki, 10 dəfədən artıq qiymət artımı baş verir və düşünürəm ki, ümumi vətəndaşlara verilən kompensasiyalarla bağlı rəqəmlərə yenidən baxılmalıdır. Bakıda Sovetski, Füzuli küçəsi də daxil olmaqla söküntü 10 il əvvəl başlayıb. Kompensasiyanın məbləği 1 kvadrat metrə 1500 manat olmaqla 4500-ə yaxın yaşayış və qeyri-yaşayış obyekti satın alınıb, sökülüb. Hüquq müdafiəçiləri həmin vaxt çoxlu sayda mülkiyyət hüquqları pozuntuları qeydə almışdılar. Evlərinin sökülməsi ilə razılaşmayanlar dəfələrlə etiraz aksiyaları da keçirmişdi. Bununla bağlı Avropa İnsan Hakları Məhkəməsində mülkiyyət hüquqlarının pozulması üzrə işləri udanlar da var. Solmaz hələ köçmək qərarı verməyib, deyir. O da var ki, evinin pəncərəsini açanda görünən dağıntılar burada yaşayanı baş götürüb getməyə məcbur edir.